edirəm ki, bu il peyvənd tətbiq olunandan sonra pandemiya artıq yavaş-yavaş yoxa çıxacaq. Bunu Prezident İlham Əliyev yanvarın 5-də Anar Kərimova Mədəniyyət Naziri təyin olunması ilə əlaqədar video formatda qəbul edərkən çıxışı zamanı deyib. Biz də yaxın günlərdə peyvəndi gözləyirik və ondan sonra normal həyat bərpa ediləcək. Bizim mədəni həyatımız çox zəngin olmalıdır. Müsabiqələr, festivallar keçirilməlidir. Biz həm Azərbaycan mədəniyyətini dünyaya təbliğ etməliyik, həm də xarici qonaqları bundan sonra da dəvət etməliyik, deyə dövlət başçısı bildirib.